Assalomu alaykum. Bugun 4-imiz Urganch shahar Zanalniy vokzal yonida Novostroyka domining 1-etajida 4 xonali kvartirasi kutib ko'rib chiqamiz. Orientimiz bilan taraf shahar elektrosvet. Bunda Saltanat restoran kafesi. Yonimiz manej, maktab 29. Novostroyka domining 1-etajida 116 kvadrat 4 xonali kvartira ekan. Podvol ham bor. Tak, orientimizni ko'rsatdik. Saltanat bilan tarafimiz elektrosvet. Şu Novostroyka domada birinci etaj 4 xonali kvartiramizdan görib chiqamiz. Uyimiz nechanchi qismiga yetib keldik? Ko'cha eshiklarimiz har doimgidek zamonaviy damir eshiklar opchib ketilgan ekan. Tavaraklari ichidan kirgandan keyin koridor, geng, zal, kuxnya, yana bir spalni, to'g'rida yana spalni, bu yerda yana bir spalni. 4 xonali kvartira 116 metr kvadrat ekan. Bəyanımız, tuvalet vannamız addenli. Bir çetdən görüb gedirəmiz. Oğun tərəfdən işiklərimiz sifətli şipon işikliyinə. Apşib, korona apşibkən, mənəsəsi ba. Divanın işlərinə deyin apşib getirilgən. Arka tərəfinə deyinə. Birimiz ulu xanamız. Bir ulu spani. Dediğimiz mindir, vızrosli spani. Patologları gipsakarton. Ortası natijinoy, lüstrala qoyulgan. Aynalarımız akva, jalizula asılgan. Divallarımız aboy, moyşi. Ayaqdaylarımız laminat pol. İdalşi ötəmiz. Kengi xanamız kuhniyə. Həmməsinə eşki şipon eşik. Apşibki korona mənəsəsi ba. Dit bilən remont edilən, yaxşı nəzərədən ayaqdaylarım, laminatlarım yaxşısından qoyulgan. Kuhni mebillərimiz, bir də stenli katol, qaz plitə, xaladini görüb durğan, kvartiyada görüb durğan həmmə nəzələri qaladı. Stenli katol ilə. Apşibkesini eşik qoyduram oğan. Bateriyada işe tuttu, kızı tuttu az büyümüz. Saz kalbette. Bir yerimizde zalcayımız. Zalımızdan bak bir şey geng. Patologlarına gipsa karton. Divallarımız aboy. Televizör kondisyonerlerimiz bağ. Gilemle taş algan. Ayaktayımız laminat pol. Bu 5.5 6 bağ bir yerine rəzmeri. Zalcaynik. Bak bir şey geng düşkün. Kengi xanamız bir yerimiz. Kiçkine spalinimiz saplanadı. Aboy. Hemmecayımız, patologlarımız gipsa karton, lüstralı asılgan. Registrlarımız ba, ayaktaylarımız laminat pol. Atizor remont cayımız. Birimiz kettenen spalinisi. Patologlarımız gipsa karton, lüstralı asılgan. Divallarımız aboy. Bir de gördükten hemen eserleriz kaladı. Birinci etajda 4 xanalı 116 metr kvadrat kvartirəkən. Hacat xanacayımız. Ümtazlarımız, rakaynlarımız ba, aristollarımız ba yinə. Ayaqdaya mer kafel. Bellərimiz laminat bol. Benimiz vannacayımız, vannamız duş oyrəkən. Rakaynlarımız ba, ayaqdaylarımız teopli bol. Kem maşinin toçkələri ba. Aynalarımız akvar şötkələrimiz ba, su şülkələrimiz ba rəkən. Şunda 4 etajlı Novostroyka domunu. 1-ci etajında 4 xanalı 116 metr kvadrat kvartirəkən. Baxası 57 min olur. İçində durğan həm mənəzələr qaladı. Telefon nömrəni aytdıq etəmiz 99 946 76 66. Orientirimiz Səltənət, Şəhər Elektrosvet. Kimə gərək olsa, bemalal telefon orasıdır.